Nizami Gəncəvi mədəniyyətlər arasında körpü mövzusunda təşkil edilən Nizami Gəncəvi Beynəlxalq Forumunun sonuncu günü iki paneldən ibarət idi. İlk panel Xəmsə dialoqlarının didaktik rolu mövzusundadır. Ədəbiyyatşünaslar məhz bu mövzuda müzakirələr aparırlar. Dahi mütəfəkkirin əsərlərinin digər ölkə yazarlarının yaradıcılığına təsirləri diqqətə çatdırıldı. Əsərlərdən nümunələr gətirildi. Nizaminin dünya ədəbiyyatına verdiyi töhfələrdən danışıldı. Humanizm prinsiplərinin təşəkkül tapmasında şair və mütəfəkkir Nizaminin misilsiz xidmətlərindən bəhs edildi. Gəncə quyaşı ki, kütərgəç ələm, əylədə söz məmləkətin yək qələm dedi. Yəni Nizami Gəncəvi Gəncənin günəşidir və Nizaminin əsərləri ədəbiyyat bayrağıdır, hansı ki, bütün söz ustadları bu bayrağın ətrafına toplaşıb. Forumun son paneli Sovet dövründə Nizami tədqiqatları mövzusuna həsr edildi. Bildirildi ki, dahi Nizaminin əsərlərinin məzmun və motivləri hər dövrdə aktualdır. 3 gün ərzində qeyd olunan fikirlərin məncə ən vacibidir odur ki, bugün də Nizaminin yaradıcılığa baxanda o nəinki aktualdır, orada bir boşluq da yoxdur. İnsan cəmiyyəti baxımından, insanın inkişaf baxımından beynəlxalq alimlər orada boşluq görmürlər və Nizaminin olduğu kimi də bugün aktual görürlər və yenə də insan cəmiyyətinin Nizamidən bəhrələnməyə ehtiyacı var. 3 gün davam edən beynəlxalq forumda 15 ölkədən 40-dan çox alim, elm adamı və ekspert, eləcə də dövlət rəsmiləri, ali təhsil müəssisələrinin rəhbərləri, beynəlxalq təşkilatlar və diplomatik korpusun nümayəndələri iştirak edirdilər. Səkinə Hacıyeva, Bağır Kərimov, Xəbərlər.